Bu videoda Yunus suresinin 65. ve 66. ayları hakkında danışacak. Allah Teala 65. ayada Peygamberimizə belə deyir: Onların sözleri səni kədərləndirməsin. Onların dedikleri şeyler səni kədərləndirməsin. Bu sözlerle demeye çalışılan budur ki, Muhammed Peygamber sallallahu aleyhi ve sellem müşriklerin ona dediklerini kədərlənirdi. Ve Allah bu ayı ile deyir ki, icazə vermə ki onların dedikleri səni incitsin. Sən onlardan daha kuvvetli olmalısın. Çünkü eğer sən zayıflik göstersen, onlar sənin mənəviyyatını pozacaq ve sən işini düzgün görə bilməyəcəksən. Sən insanlara ümit mesajı, optimistlik mesajı, insanların qayəsini yenidən tapmasının mesajı olan İslamın mesajını çatdırmalısan. Eğer sən mənəviyyatını itirsən, diğer insanlar öz mənəviyyatlarını necə tapacaqlar? Motivasiyalarını hardan alacaqlar? Yəni, ətrafdaşların dedikleri sözlərə görə sən vəzifəndən dönməməlisən. Və əgər onların dediklerinin sənə və ya İslam'a və ya Allaha təhqir olduğunu düşünürsənsə, Nisa surası 139-cu ayəni xatırla. Şübhəsiz ki, qüvvət və əzəmət tamamilə Allaha məxsusdur. Bütün qüvvət, hakimiyyət və əzəmət yalnız Allaha məxsusdur. Digər şeylər Allahı alçalda bilməz, mümkün deyil. Yəni onlar haqqında narahat olma. Və huvas səmiul alim. Və bu o demək deyil ki, Allah onların dediklerini eşitmir. Allah hər şeyi eşidəndir, hər şeyi biləndir. Allah öz elçisinə çirkin sözlərə qarşı necə hərəkət etməli olduğunu öyrədir. Bir çoxunuz internetdə YouTube videoları altında və ya sosial şəbəkələrdəki şərhlərdə İslam'a qarşı necə təhqiramiz sözlərin yazıldığını şahid olursunuz. Hətta insanı dəhşətə gətirən elə şərhlər görürük ki, öz-özümüzə insanlar Allah və onun elçisi haqqında necə belə danışa bilərlər deyərək təəccübümüzü gizlədə bilmirik. Bu insanların yazılarında nifrət, aqressiya, düşmənlik görsənir. Və sən deyirsən ki, bunlar necə insandılar? Niyə bir insan belə bir şey desin ki? Bu iyrəncdir və səni narahat edir. Çünki sənin imanın var. Ancaq bizim imanımız Rasulullahın imanı ilə müqayisə edilə bilməz. Və Allah belə halda elçisinə deyir ki, imkan vermə ki onlar səni bu sözləri ilə incitsinlər. Yəni sən o haqda narahat olma. Allah Azza ve Celle onların dediyi hər şeyi eşidir və bir gün dediklərinin qarşılığını mütləq ödəyəcəklər. Bu o demək deyil ki Allah onların sahibi deyil. İstər inansınlar, istərsə də inanmasınlar. Allah Teala onların sahibidir. Bilin ki, göylərdə və yerdə olanların hamısı Allahındır. Onlar bundan boyun qaçıra bilməzlər. Ancaq bu o demək deyil ki, sən sənin etməli olduğun şeylərə qarışmayacaqsan. Biz belə negatif sözlərlə, nifrət dolu danışıqlarla qarşılaşdığımızda etmək istədiyimiz tək şey bu sözlərə cavab vermək olur. Və bu, nə etməli olduğumuzu başa düşmədiyimiz mənasına gəlir. Əslində bütün bu cür danışıqlar diqqət dağıdıcıdır. Siz öz dininizi düzgün öyrənməli və dininizin gerçəklərini başqaları ilə bölüşməlisiniz. Əslində, hər müsəlmanın vəzifəsi budur. Biz öz vəzifəmizə davam etməliyik və biz nə etdiyimizdən asılı olmayaraq, bizə nifrət edənlərin nifrət dolu, agressiv, diqqət dağıdıcı taktikalarına icazə verməməliyik. Bizi hal-hazırki missiyamızdan yayındırmalarına əsla icazə verməməliyik. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.